İran eksistensial təhlükə yaranarsa raketlerin uçuş məsafəsini artıracaq. RTV Sferaza istinadan xəbər verir ki, bunu İranın Beynəlxalq Əlaqələr üzrə Strateji Şurasının rəhbəri Kamal Xərrazi deyib. Əgər İran İslam Respublikası eksistensial təhlükə ilə üzləşsə, biz qaçılmaz olaraq hərbi doktrinamızın siyasətini dəyişəcəyik. İndiyə qədər Qərbin, xüsusən də Avropalıların həssaslığını nəzərə almışıq. Amma onlar bizim həssaslığımızı nəzərə almadıqda. Xüsusən də İran İslam Respublikasının ərazi bütövlüyü məsələsində onların həssaslığını nəzərə almağa davam etməyəcəyik, deyə Xərrazi bildirib. Xərrazinin sözlərinə görə İran nüvə silahı istehsal etməyə də qadirdir. Lakin onun fəaliyyəti ölkənin ali dini lideri Ayatullah Əli Xameyninin mandatı ilə məhdudlaşır və kütləvi qırğın silahlarının yaradılmasını qadağan edir.